Salam əziz abituriyentlər. Biz bugünkü sınağın video izahına baxırıq. 31-ci sual metamorfik süxurların çevrilmələrini hansında səhv göstərilib? Əhəng daşı mərmərə çevrilib, kristallik şest fillitə çevrilib, qranit qneysə çevrilib, qum daşı kvarsit olmuşdu, gil isə gilli şist olurdu. Burada yanlış verilib. 32-ci sual 22 günə aid deyil. Azərbaycanda ən uzun gündüz olur. Doğru fikirdir. Günəş şüası Azərbaycanda maksimum düşür. Doğru fikirdir. Şimal qütbündə qütb gecəsi olur. Yox, qütb gündüzü müşahidə olunmalı idi. Burada C variantıdır. 33-də daxili planetlərə aiddir. Günəş ətrafında gec fırlanır deyir. Xeyr, az fırlanırdı. Özəxo ətrafında tez fırlanır. Yox, yavaş fırlanır. Bərk maddələrdən təşkil olunub. Bəli, bu daxil planetlərin xüsusiyyəti idi. 34-cü sualda sönmüş vulkanlara aid deyil. Biz sönmüş vulkanları çıxsaq, cavabımız qalar. Savalandır, Elbrusdur, Kazbekdir, Dəmavənddir, Elbrusdur. Bu vulkanlar sönmüş vulkanlardır. Erebusdan San Pedrosa fəaliyyətdə olan vulkanlardır. Biri Antarktidada, digəri Cənubi Amerikada yerləşir. 35-ci sual. Günəş harada zenitdədir? Günəşin düşmə bucağını 40 dərəcə, coğrafi enliyi 60 dərəcə olaraq veribdir. 90 dərəcə çıxılsın. Verilən coğrafi enlik plus minus Günəşin zenitdə olduğu enlik x-dır, bilmirik. Düşmə bucağı 40 dərəcədir. Biz buradan x bərabərdir 10 dərəcəni almış oluruq. Təbii ki, burada 60 minus 10 olduğu üçün 10 dərəcə şimal enliyi olur. Burada B variantıdır. 36-da geoloji eralara aiddir. Kriptozoy eon idi, neogen dövr idi, ordovik dövr idi, fanerozoy eon idi, mezozoy isə eradır. 37-ci suala baxırıq. Plana aid xüsusiyyətli, konturlu, xətti və miqyassız olaraq ayırt etməliyik. Meşə konturludur, çay xəttidir, tarla konturludur. Burada tarla yanlışdır. Bağ konturludur, körpü xətti yox, miqyassızdır. Bu yanlışdır. Məktəb konturludur, zavod xətti yox, miqyassızdır. Bataqlıq konturludur, doğrudur burada. Boru kəməri xəttidir, doğrudur. Telegüllə də miqyassızdır, doğrudur, D bəndi. 38-də uyğunluğu tapasıyıq. Maqmatik süxur, qranit doğrudur. Mərmər metamorfik süxurdur. Gil də çökmə süxurdur. Elə bizdən A variantı tam doğru gəlir. 39-cu sual. Yerin daxili quruluşu ilə bağlı doğru olmayan ifadəni seçin. Yerin mərkəzində nüvə yerləşir. Doğrudur. Qranit qatı bütün yer qabığında rast gəlinir. Xeyr, okean tipli yer qabığında qranit qatı olmurdu. Buna görə bizim cavabımız B bəndi olacaq. 40-a baxırıq. Uyğunluğu tapın. Yer qabığının qatlarıdır. Elə bu, daha doğrusu yerin daxili qatlarıdır. Bu yer qabığı. Burada mantia, burada da nüvə yerləşəcək. Bizdə B mantia uyğun gəlir bu variantda. D bəndi. Buranı biraz səliqəsiz yazdıq. Üzrlü sayın. 41-ci sual. Azərbaycanda ən uzun gecə və ən qısa gündüz hansı tarixdə müşahidə olunur? Biz bilirik ki, bizdəki ən uzun gecə 22 dekabr, ən uzun gündüz isə 22 gün tarixində müşahidə olunur. Təbii ki, bu Azərbaycan yox, sadəcə Şimal yarımkürəsi üçün doğru cavabdır. 42-ci sual. Qafqaz dağlarının yaranmasına səbəb olan litosfer dağları Ərəbistanla Avrasiya, daha doğrusu Şərqi Avropanın toqquşmasındandır. Burada C variantı uyğun gəlir. 22 dekabr tarixi ilə bağlı düzdür. 22 dekabr günəş cənub 23:5 üzərində zenitdə olur. Şimal yarımkürəsində yay fəslidir. Yanlışdır. Qış fəsli olmalıdır. Cənub yarımkürəsində qış fəslidir. Xeyr, yay fəsli olmalıdır. Azərbaycanda ən uzun gündüz müşahidə olunur. Bəli. 44. Kimmeri qırışıqlığında yaranan dağları seçin. Kimmeri mezozoyun qırışıqlığı idi. Bu da Kordilyer, Verxeyanski, Česki, Sxöte-Alin, Tibet, Kunlun dağları buraydı idi. Himalay Kaynazoyundur, Pamir Kaynazoyundur, Böyük Xinqanda Paleozoy erasının dağlarıdır. Bizim cavabımız 1, 3, 6 olaraq A variantı uyğun gəlir. 45. Geosinklinal qurşaqlara aid deyil. Alp-Malay geosinklinaldır, Ant-Kordilyer geosinklinaldır, Orta Okean geosinklinaldır. Yəni burada hamısı tavaların toqquşma və yaxud da aralanma sərhədlərini, yəni konvergent və divergentdə təsadüf eləyir. Sakit Okean da eyni formada. Böyük Sahariz dağları Avstraliyadadır və Avstraliyada heç bir toqquşma yoxdur. 46-cı sual. Platformaya uyğun gələn ərazilər. Burada da toqquşma olmayan ərazilər lazım. 6-da burada toqquşma var, 2-də toqquşma var, 5-də də toqquşma var. Bizim cavabımız 1, 3 və 4 cavablarıdır. Burada da C variantı uyğun gəlir. 47-ci sual. Əkin sahələrini ayırmaq üçün hansı təsvir üsulundan istifadə olunur?
Əkin sahələrini ayırmaq üçün bizim üçün areolas olacaq. Nöqtələr sayı və kəmiyyət göstərir. Hərəkət xətləri hərəkətdə olan hissələri göstərəcək. İzoxəttlər izobar, izoterin bunları göstərəcəkdir. Keyfiyyət fonundan da daha çox iqlim xəritələrində və fiziki xəritələrin tərtibində istifadə olunur. 48. A nöqtəsini B nöqtəsindən fərqləndirən. Bizə A-nı B-dən fərqləndirən cavab lazım. Platformada yerləşir. Xeyr, A geosinkronal havaların toqquşma sərhədindədir. Litosfer havası mərkəzində yerləşir. Xeyr, kənarındadır. Burada Cənubi Amerika ilə Nazca havası var. Afrika və Cənubi Amerika havasının toqquşmasından yaranır. Afrikanın hər hansı bir toqquşması buradan söhbət gedə bilməz. Fəaliyyətdə olan vulkanlar var. Bəli. Mateiklə okean tipi tavanın toqquşması subduksiya prosesi idi və burada fəaliyyətdə olan vulkanlar var ki, buradan Lülyako vulkanı dünyanın ən hündür fəaliyyətdə olan vulkanıdır. Cənubi Amerikada yerləşir. Bunu qeyd edə bilərik. 49. Azərbaycanın yerləşdiyi geosinkronal quşaq. Bu Alp-Himalay geosinkronal quşağıdır. Bunu artıq əzbər bilməliyik. Onsuz da digərlərində ümumiyyətcə Azərbaycan yerləşmir və Alp-Himalaya düşəcək cavabımız. İskandinaviya isə ümumiyyətcə geosinkronal, burada da böyük su harici geosinkronal deyil. 50. Gözəyarı planlamada istifadə olunan cihazlar. Biz bilirik ki, teodolit və buzsol kimi cihazlar mürəkkəb plan alma üçün istifadə olunurdu. Digərlərinə baxsaq, termometr ümumiyyətcə plan almasında istifadə olunmaz. Barometr isə atmosfer təzyiqidir və atmosfer təzyiqində planda qeyd olunmur. Ona görə bütün variantları silsək, bizə qalır C variantı ki, planşet, menzula, ruletka, vezir xəttkeşi və s. kimi alətlər gözəyarı planlamada istifadə olunur. 51-ci sual. Günəşdən məsafəcə 5-ci planet. Birincisi Merkuridir. Merkurik, Venera, Yer, Mars, Yupiter. Biz 5-cisinin Yupiter olduğunu təyin edə bilirik beləliklə. 52. Bakı şəhəri ilə ekvator arasında məsafə deməli 1, 2, 3, 20 milyon miqyaslı xəritədə neçə santimetrdir? Bakı 40 dərəcə şimal enliyində yerləşir. 40 dərəcə şimal enliyi ilə ekvator arasındakı məsafə plus minus 0 dərəcə. Buraya yazdıq. 40 dərəcədir. Bakı ilə ekvator arasındakı dərəcə fərqi 40 dərəcədir. Xəritənin miqyasını, ədədi miqyası, izahlı miqyası çevirmək üçün 5 sıfırını silirdik. Yəni kilometr çevirmək üçün 1 santimetrdə 200 kilometr qalırdı. Və bizim əlimizdə 40 dərəcə var idi. 40 dərəcə meridianal məsafə olduğu üçün meridianın 1 dərəcəsinin uzunluğuna vururuq. Yəni 1 vurulsun 40 dərəcə. Biz bunu səliqəsiz yazdıq ki, bunu başdan bir daha yazım. Deməli, ilk öncə Bakı ilə ekvator arasındakı məsafə 40 plus minus 0 dərəcə. Ekvatorun dərəcəsidir. Dərəcə fərqi 40 dərəcə. 40 dərəcəlik meridian qövsünün uzunluğu 40 vurulsun 111 kilometr. Adətən 111.1-ə və yaxud da 111-ə vurmalıyıq. 111.1-ə vurmamızı istəsəydi, bizdə mötərizədə 111.1 olaraq qeyd eləməliydik. Biz ona görə 111-ə vururuq. Cavab 4440 kilometr. Və miqyası çevirəndə 1 santimetrdə 200 kilometr qalır. 4440 kilometri kilometrin altından, santimetrin alt hissəsindən x yazmalıyıq. Biz buradan x-i tapmaq üçün 4440-ı 200-ə bölürük. Buradan da cavabımız 22.2 santimetr alınır. B bəndi. 53-ə baxası olsaq, 53-də Paleozoy erasına aid olan dövrlər. Paleozoyun dövrlərini sayası olsaq, Kembri, Ordovik, Silur, Devon, daş kömür və Permdir. Ona görə bizim cavabımız 1, 5 və 6 cavablar olacaq. Trias mezozoyundur, Jura mezozoyundur, Neogen də Kaynozoyun dövrüdür. Çökmə süxurlar. Gil çökmə süxurdur, mərmər maqmatik, yox metamorfik süxurdur, qum çökmə süxurdur, bazalt maqmatik süxurdur, qranit maqmatik süxurdur, təbaşir çökmə süxurdur. Bizim cavabımız 1, 2 və 6 olacaq. 55-də cavan platformalar. Cavan platformalar Paleozoy mezozoy erasında əsası qoyulmuş platformalar idi. Bunlar Turan ovalığı, Qərbi Sibir, Avstraliya olmaz, Ərəbistan olmaz, Ön Qafqaz olar və Antarktida olmaz. Cavabımız 1, 3 və 4 cavabları doğru olacaq. Antarktida qədimdir, Ərəbistan qədim platformadır, Avstraliyada qədim platforma olur. 56-cı sual. Miqyası 1 bölünsün 5 milyona xəritədə 2 nöqtə arasındakı məsafə 12 santimetrdir. Həqiqi məsafəni tapmaq lazımdır. Yenə izahlı miqyasa çevirmək üçün 5 sıfırını silirik. 3, 4, 5.
Bizim miqyasımız 1 santimetrdə 50 kilometr qalır və 12 santimetrimizi santimetrin alt hissəsindən yazdıqda tənasübdə digər tərəfə x qoymalıyıq. Buradan da x bərabərdir 50 vurulsun 12, o da eləyir 0, 0, 1 yadda, bu da 6. 600 kilometr. 56-cı sualda cavabımız 600 kilometr olmalıdır. 57-yə baxırıq. Kiçik litosfer havaları və böyük litosfer havaları. Kiçik litosfer havasından Nazca kiçikdir. Böyük litosfer havaları materiklərin adını daşıyan və bir də Sakit okean havası aiddir. Ona görə Kokos da kiçik olacaq. C. Afrika materikin adını daşıdığı üçün böyük litosfer havası. D. də Antarktida materikin adını daşıdığı üçün böyük litosfer havası. E. də materikin adını daşımadığı üçün təbii ki, kiçik litosfer havası olacaq. 1-ə A, B və E, 2-yə də C və D cavabları uyğun gəlir. Növbəti gəlirik situasiya tipi suallarımıza. 58-dən başlayaq. Situasiyamızda deyir ki, yer günəş ətrafında hərəkət edərək bir il vahidi yaranır. Yer öz oxu ətrafında isə bir günə fırlanır və saat quşaqları yaranır. Şərqdə yerləşən Sidney 35 dərəcə cənub enliyi 151 dərəcə şərq uzunluğu şəhəri, yeni ili tez, Washington 40 dərəcə şimal enliyi 77 dərəcə qərb uzunluğu şəhəri isə daha gec qeyd edir. Suallarına baxmadan coğrafi koordinatlarına diqqət edirik. 35 dərəcə cənub enliyi 151 dərəcə şərq uzunluğu Sidney Avstraliyada yerləşir və şərqdədir. Washington isə 40 dərəcə şimal enliyi bizimlə eyni coğrafi enlikdə yerləşir. Burada situasiyada artıq bizə aid, yəni Bakıya və yaxud da Azərbaycana aid bir sual verə bilər və 77 dərəcə qərb uzunluğunda yerləşir. Deməli, şərqdə olan məntəqə təbii ki, hər zaman irəli, qərbdə olan da geridə idi. Deməli, bizim cavabımızda Sidney şərqdə, Washington isə qərbdə yerləşir. Paralelləri də fərqlidir. Biri 40 dərəcə şimal enliyində, digəri isə 35 dərəcəlik cənub enliyində yerləşir. Baxaq. Sidney şəhərinin yerləşdiyi saat quşağını. Birinci. Biz birinci Sidneyin yerləşdiyi saat quşağını təyin etməliyik. Sidneyin yerləşdiyi coğrafi uzunluğa baxırıq. Təbii ki, saat quşağında biz coğrafi uzunluğa baxmalıyıq. 151 dərəcəlik şərq uzunluğu. O zaman bunu nə edirik? 151-i bölürük 15-ə. Burada 10 qalıq 1-dir. Qalıq 7.5 və 7.5-dən böyük olarsa, saat quşağını tapmaq üçün aldığımız tamın üzərinə, yəni onun üzərinə 1 gəlməliydik. Burada qalığımız 7.5-dən kiçikdir, yəni sadəcə 1-dir. Cavabımız elə 10-cu saat quşağı olacaq. Rum rəqəmindən də yaza bilərik. Rum rəqəmindən belə 10-cu saat quşağı yazmalıyıq. Onun da qarşısına 10-cu saat quşağı yaza bilərik. Növbəti ikinci hissəsində, yəni situasiyanın ikinci hissəsində bizdən nə istəyir? Bakı şəhəri ilə yerli vaxt fərqini hesablayın. Sidney 151 şərq uzunluğunda. Bakı da 50 şərq uzunluğunda. İkisi də eyni yarımkürədə olduğu üçün böyükdən kiçiyi çıxırıq və bizim 101 dərəcə fərqimiz qaldı. 101 dərəcəmiz neçə saat və neçə dəqiqədir? Biz 101-i 15-ə bölməliyik. Buradan 6, qalıq isə 11 olacaq. 6 saat və 11 dərəcə. 1 dərəcəmiz 4 dəqiqədir. Ona görə cavabımız 6 saat 44 dəqiqə. Niyə? 11 dərəcə qalığımız qalmışdı. 1 dərəcəmiz 4 dəqiqədir. 11 dərəcəmiz də 11 vurulsun 4, 44 eləyər. Bizim cavabımızın birinci hissəsinə yazmalıyıq 10-cu saat, ikinci hissəsinə isə 6 saat 44 dəqiqəni qeyd etməliyik. 59-cu suala baxırıq. 22 iyunda Günəş Washington şəhərinə hansı bucaqla düşər? Daha doğrusu Günəş şüasının düşmə bucağı coğrafi enlikdən asılı olaraq dəyişir. Washington 40 dərəcə şimal enliyindədir. Yəni, əslində bizdən eyni paralel üzərindədir. Bakı üçün də bunu hesablaya bilərik. Hər hansı bir fərqi yoxdur. 90 dərəcə çıxılsın. Verilən coğrafi enlik 40 dərəcə və 22 iyun tarixini deyir. 22 iyun bizə nəyi verəcək? 22 iyunda Günəş şimal 23.5-in üzərində zenitdədir. Bu 40 dərəcədə şimaldır. 22 iyunda şimal 23.5 olduğu üçün, yəni hər ikisi şimal olduğu üçün mən mötərizənin içərisində burada minusu qeyd etdik. Və buradan 40-dan 23.5 çıxanda 16.5, 90-dan 16.5 çıxanda 73.5 dərəcə. Deməli, bizim 22 iyunda Washington şəhərinə Günəş şüasının düşmə bucağını tapdığımız cavab 73.5 dərəcə olacaq. Və 60-cı suala baxırıq. Washington şəhəri Bakıdan hansı istiqamət və azimutda yerləşir? İkisi də eyni coğrafi enlikdə. 40 dərəcənin üzərindədir. Bakı 50 dərəcədə, Washingtonda səhv verməmsə 77 yazmışdılar.
Bir daha geri qaydaq baxaq. Bəli, 77 idi. Təkrar çəkəsi olsaq, 40 dərəcəlik coğrafi enlik, Bakı 50 dərəcəlik şərq uzunluğunda, Vaşinqtonda 77 dərəcəlik qərb uzunluğunda yerləşir. Bizim burada qeyd etdiyimiz nöqtə B nöqtəsi Bakı, V nöqtəsi isə Vaşinqton olsa və ardıcıl iki cavab istəyibdir. Birinci və ikinci. Birinciyə baxaq. Birinci nə deyir? Vaşinqton şəhəri Bakıdan hansı istiqamətdə? Vaşinqton Bakıdan. Bakıdan baxanda Vaşinqton hansı istiqamətə düşür? Sol tərəfə. Sol tərəf bizim üçün qərb idi. Ona görə istiqamətə qərb yazırıq. Və azimutda. Qərbin də azimut dərəcəsi 270 dərəcə idi. Burada cavabımız 270 dərəcə olur. Bura 0, bura 90, bura 180, burada 270 idi. Yəni birinci C qərb, ikinci C isə 270 yazsaq bizim cavabımız doğru olur.